Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Fevralın 22 saat 18 radelerinde İsmailı rayonunun Xanagah kendi ərazisində MAZ markalı yük avtomobili ilə Asamant markalı minik avtomobili toqquşub. Dinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, hadisə nəticəsində minik avtomobilindəki sərnişin 34 yaşlı Nigar Bayramova aldığı xəsarətlərdən vəfat edib. O, orta məktəb müəllimi olub, araşdırma aparılır.